2020-ci ildən xərçəng xəstəliyinə əziyyət çəkir 16 yaşından sonra. Kanalımıza müraciət edən Zaqatala rayon sakini Mehriban Məhərrəmova bildirir ki, onun nəvəsi Firəngiz Quliyeva 2020-ci ildən kəskin leykozdan əziyyət çəkir. Firəngiz universitetə daxil olsa da, amansız xəstəlik onun xəyallarını alt-üst etdi. Ömrünün bahar çağında o xəstə yatağına məhkum olub. Artıq ailənin başı 2 ildir Firəngizin müalicəsinə qarışıb, lakin onun sağalmasına 110 min dollar pul lazımdır. Ailənin isə bunun üçün heç bir maddi durumu yoxdur. Çarəsiz nənə üzünü Azərbaycan xalqına tutaraq Firəngizin əməliyyatına dəstək olmaları üçün xahiş edir. Biz də inanırıq ki, Firəngizin müalicəsi üçün lazım olan vəsait tezliklə toplanacaq və o yenidən əvvəlki sağlamlığına qovuşaraq təhsilini davam etdirəcək. Mənim balam, nəvəm Firəngiz balam 2020-ci ildən xərçəng xəstəliyinə əziyyət çəkir 16 yaşından sonra. O 2020-ci ildə imtihan verdi, Xəzər Universitetinə tarix coğrafiya müəllimliyinə girdi. Gəlib ikinci kursdu, uşaq hələ universitet harada deyib görə bilməyibdi, xəstədir. İl yarım Bakıda müalicə aldı, bütün ailə onun üstündə oldu, onun üstündə çalışdı, nə işə gedə bilmədilər, nə heç hara gedə bilmədilər, ancaq uşaqla məşğuldu. Hal-hazırda da mənim balam xəstə yataqdadır, mənim balam indi Türkiyədə bir köçürmə olmalıdır, ona da 110 min dollar pul istəyiblər. Yəni, bu uşağa bir dəstək olmaq lazımdır. Uşağın 18 yaşı bitibdir, gəlib 2 il yaxındır, uşaq heç bir yerə girə bilmir, çıxa bilmir, nə uşaqlarla, sinif yoldaşlarla görüşə bilmir, ayağa durub gəzə bilmir, balamın pis vəziyyəti var. Xahiş edirəm, siz dəstək olasınız, kömək edəyəsiniz. Mənim balam da o tələbələrlə bir yerdə instituta girə bilsin. Dəstək olun, mənim balama kömək edin. Kimlə bacarır eləsin, eləyənə Allah razı olsun. Xahiş edirəm, mənim balamı pastelədən dursun, mənim balam da institutu tanısın, institutla tanış olmağa geçsin. Türkiyəyə yola salaq vaxtında balamızı çox çətin vəziyyəti var, çox ağır vəziyyəti var. Ana, ata da daha heç hara çıxa bilmir, ancaq uşağın başının üstündədirlər. Nə işə gidə bilmirlər, nə işləyə bilmirlər. Ancaq 2 ildir, bütün xərc ona tökülür. İndi də oradan deyildi ki, ilk köçürmə olmalıdır Türkiyədə. Oradan da 110 min dollar pul istəyirdi. Xahiş edirəm, kömək edəsiniz. Çox böyük xahiş edirəm, nəvəmə kömək edirəm.